Mənim 30 yaşım var. 29 ili taksi şoförü işləyirəm. Ölərəm, yaşamayaram, ay Bakı səmsiz, Bakıdır məskəniz. Bütün taksi şoförləri hamısı tanır məni. Kim ağa söhüncüsün deyəcək əsələ. Çox adam mənə deyir ki, ağa söhün, çox reklam edirsən. İki kəlimə faydalı şey deyirsən, istifadə edeyim də. Atam, mənə girsən İnstagramda bu ekonom taksi səhifəsində, mən aşağıdakı səhifəyə. Son paylaşılan şəkildə komentar atırsan. 5000-ci komentarın yerisində 50 manatdır. 10.000-ci komentarın yiyəsində 100 manatlıq, 20.000-ci komentarın yiyəsində 200 manatlıq balansına pul vururuq, pulsuz taksiyinə gedir gəlir. Mən bundan artıq neyə niyə bilərəm? Heç nə. Yox, ona heç nə, deyən elə davamı var. Deməli, bu ekonom taksinin proqramını Apisodan götürürsən telefonuma. Öz promokodunu dostlarınla paylaşırsan, hər paylaşdığın promokoda görə dostluğun balansına 2 manat, sənin balansına 1 manat pul oturacaq. Pulsuz. Gəl zündə alə. Antikrizis taksi.